Bugün hal-hazırda İstanbul Hava Limanındayım. İstanbul'un yeni açılmış hava limanında ve Bakı'dan New York'a gidiyorum. Azerbaycan'da bir 25 gün istirahat edildikten sonra qayıdıram Amerika'ya ve Bakı'dan ben geldikte Bakı New York reisi var idi ama artık İyun ayında 2019 ləğv olundu Bakı New York avia reisi, yani birbaşa avia reisi. Ona göre de Azal'ın reisi daha doğrusu. Ona göre de ben məcburam ki Türk Hava Yolları ilə və Qatar Airlines ve bir de Ərəb var idi çevirəmirəmsə. Geri qalan Moskva falan Ukrayna olar hava limanı. Yani onlardan hiç memnun kalmamışım ve çok yani çok narahat bir hava yollarıydı Rus Aeroflot. Ona göre oradan bilet almadım, öyle Türk Hava Yolları'ndan aldım ve geldim İstanbul'a 3 saat 2 saat 55 dakikalık yoluydu. Dünen çıktım saat gece saat 2'de 5'e de çattım tahminen. İstanbul Hava Yolları çok yaxşıdı, rahattı yani. Türkiye Hava Yolları, daha doğrusu İstanbul Hava Yolları rahatdı. Heç bir problem olmadı. Ama gəlib aeroportu çatdırdı. Aeroport birincisi çok büyüktü. Yarısından çok istifadə olunmur. Sadece bir kısmı istifadə olunur. Və buna göre de yani eğer şəhərə çıkmak istəyirsinizsə, sizə deyə bilərəm ki, kilometre yarıma kadar piyada getməli olursunuz. Yani həqiqətən çok uzun müddət, uzun məsafəni piyada gedirsiniz, şəhərə çıxırsınızsa. Şəhərə çıxmırsınızsa, yani əgər aeroportun içində qalırsınızsa, orada yani elə bir uzaq başı 300-400 metr, 500 metr məsafə yeriyəcəksiniz. Amma yani qapılara, hansı ki təyyarə qapılarına yerimək üçün orada bir xeyli məsafə var ki yeriyəsiniz. Buraya geldikte bir Azerbaycanlı tanışım var idi, onlarla görüştüm ve yani aeroportta görüştüm ve ondan sonra mağazalar gezdim. Mağazalar bir şey diyeyim, düşfili anlayışı bizde Azerbaycan'da düşfili anlayışı var idi ki mesela elham edebiliriz ki düşfilde kenarda satılan məhsullardan ucuzdu vergi, çünkü vergisizdi, aksizsiz mallardı. Ama ben bu kadar ümumiyyətlə Amerika'nın, Gürcistan'ın, Türkiye'nin, Azerbaycan'ın dütfirlerini gezmişim. Heç birində mən kənarda olan məhsulu dütfirinin içinde ucuz tapmamışım, ucuz görməmişim. Yani həqiqətən elə bir şey yoxdur. Kimsə varsa videonun altında rəy bölümünə bildirsin. Bəlkə var, mənim xəbərim yoxdur. Ama mən müqayisə eləyə bilərəm ki, tam dərinliyinə müqayisə eləyə bilərəm ki, dütfiridə kənardan bahadır mal. Ama bu psixologiya, əvvəl hamı deyirdi ki ucuzdur, bu sigaret çox güman ki ucuzdur, o da hansı sigaret? Parlament Marlboro Azərbaycanda hansı ki satışı qadağandır, o düzdür, burada ucuzdur. Ama məsəl üçün Amerikada o bahadır, o Amerika ilə müqayisə eləmirəm, əgər yəni həmin ölkənin dütfirisini kənar, yəni dütfirisi ilə müqayisə eləsək, məsələn Azərbaycanın dütfirisi ilə Azərbaycanın içini müqayisə eləsək, yani ola bilər, həmin iki sigaret eyni ola bilər. Geri qalan içkilərdir, geri qalan ətirlərdir, geyimlərdir, hər bir şey kənardan bahadır. Hətta siz əgər restoranlarda yemək yiyirsinizsə, burada olduqca bahadır, çox bahadır. Yani çünki bunlar burada dədələrinin qiymətini qoyurlar. Həqiqətən restoranlarda ümumiyyətlə simit Türkiyədə məsəl üçün İstanbulda 2 lirədirsə, şey, 6 liradan ucuz, en ucuz simit 6 liradır, o da yanmış simit olacak. Məsəlsin deyirəm, söhbət ondan getmir, söhbət aeroportdaysa hamımızı alıb yiyirik, problem yoxdur burada. Ama yine de sadece məlumat için çekmek istedim size. O ki kaldı. Dütfiri'de de yine deyirəm, ola bilər ki, məsəl üçün, siz Azərbaycanda hansısa bir mağazanı, məsəl üçün, burada dütfirlərdə olan mağazaları Azərbaycanda həmin mağazanı tapmaya bilərsiniz. Həmin məsələn ətiri tapmaya bilərsiniz, amma bu o demək deyil ki, tapsaz əgər, yəni oradan ucuz olacaq. Xeyr, əksinə çox bahadır.
bu belə. İkincisi, videomu çəkməkdə məqsədimdən biri də odur ki, Bakıdan birbaşa hava aviareys ləğv olduğuna görə ola bilər ki, kimsə yəni aktarmalı gəlsin, yəni ki, hansı ki bir stopla deyirlər də Bakı İstanbul və ya Bakı Qətər, Bakı Dubai, Bakı və Moskva, hər hansı bir şəhərlə stopla gəlsin. Və bunu videonu çəkməyimin məqsədim odur ki, bu stopu bir balaca izah eləmək istəyirəm ki, necə işləyir və birbaşa reysdən çətinliyi nədir və fərqi nədir. Birbaşa reys odur ki, Azərbaycandan, yəni Azərbaycan hava yollarından, Bakı aeroportundan minirsiniz təyyarəyə, yəni daha doğrusu biletinizi aldınız birbaşa. Əgər tək Amerikaya getmişsə, dünyanın harasını istəyirsiniz, gedin. Biletinizi alırsınız, təyyarəyə check-in edirsiniz, yəni ki, sizin o adınızı olan biletə, adınızı olan yəni elektron biletə belə bir bilet verirlər, hansı ki, indi göstərəcəm sizə. Bilet verirlər və bu bileti, yəni belə bir şey, üstünə New York yazılır, nə İstanbul yazılır, nə yazılırsa, bu bileti verirlər və check-in budur. Check-in, həmin bileti verdikdə sizin yükünüzü yoxlayırlar, çin sumkanızı, bu yəni bel sumkanızı və əgər bagaj sumkanız varsa, bagaj sumkanızının çəkisini yoxlayırlar. Neçə kilodur? Məsələn, 23 kilo, 2 dənə 23 kilo, Bakı New York reysində 2 dənə 23 kiloqram yük icazə verirlər. Əgər o, məsələn, 1 dənə də verə bilərlər, bunu siz əvvəldən zəng vurub öyrənməlisiniz. Çünki bu ola bilər ki, məsəl üçün, bilet aldıqda sizə desin, orada yazılsın ki, yük yoxdur, yəni icazə, məsəl üçün, bagaj yoxdur, amma sonradan görürsünüz ki, var. O da məsafəyə görə və uçuşlara görə dəyişə bilir. Onu hava şeyinə, yəni bu şirkətə məsəl üçün zəng vurub öyrənə bilərsiniz. Hansı mən Türkiyə hava yollarını almışam. Türkiyə hava yollarına zəng vurub bilet nömrəmi dedim, yəni elektron bilet nömrəmi dedim və onlar da mənə məlumat verdilər ki, sənin 2 dənə 23 kiloqram yükün var və həmin 23 kiloqram yük Bakıdan New Yorka qədər keçərlidir. Və bu bunlar və 18 kilo da Çin yükünə icazə verirlər. Bunu da çəkdilər. O da hardasa 4 kilo, 5 kilo gəldi. Kompüterdir, iPad-dir, adaptorlar falandır. Əlavə heç nəyim yoxdur. Və çəkin elədikdən sonra siz girişə girirsiniz. Yəni qapılardan gate deyirlər. Qapılardan keçirsiniz. Bunun üçün də ondan əvvəl də sizin sumkanızı və kəmərinizə qədər soyundurub bir də yoxlayırlar. Və bütün yəni nəyiniz var, nəyiniz yox, hamısını yoxlayırlar. Ondan sonra girirsiniz, qapını axtarırsınız. Məsəl üçün 12-ci qapı idi məndə. Girdim o həmin o keçiddən sonra Azərbaycanda hətta ayağın altına qədər yoxlayırlar. Onları yoxladıqdan sonra qapını tapdım, 12-ci qapı. Qapını tapandan sonra getdim, girəndə biletin yarısını kəsirlər, iki hissədən ibarət olur bilet. Böyük hissəsini özlərində saxlayırlar, kiçik hissəsini verirlər sizə ki, siz yəni yerinizi tapasınız və saat neçədə təyyarə tərpənir, onu göstərir. Və girdiniz təyyarənin içinə, yerinizi tapırsınız, oturursunuz, çin sumkanızı yerləşdirirsiniz və uçuşdan asılı olaraq, uçuş müddətindən asılı olaraq ortalama hər 3 saada bir dəfə yemək düşür. Ümumiyyətlə, bütün reyslərdə belədir. O bütün baxırda yemək ola bilər ki, mən məsəl üçün birinci dəfə gedəndə heç yemək verməmişdilər. 6 saat yol uçmuşdum. Bu da hava yollarına dəyişən bir prosesdir. Amma bəlkə də vermişdilər, mən yatmışdım, onu bilmirəm. Amma hər ortalama 3 saada bir yemək düşür. Bir dəfə yemək verirlər və çay verirlər. Su, meyvə şirəsi, bunu istəyə bilərsiniz, bunu özünüz götürə bilərsiniz. Bu belə, gəldiniz, düşdünüz məsəl üçün İstanbula və ya Dubaya, Qətərə. Bura düşdükdən sonra sizin həmin o 2 dənə sumka var ki, hansı ki siz 23 kilo bagaj, yəni təyyarənin içinə gedən, yəni kabinə yox da, yəni siz oturan yerə yox, bagaj hissəsində gedən sumkalar. Siz hansı ölkəyə gedirsinizsə həmin hava yolları ilə orada çatdırılacaq. Məsəl üçün, New Yorka gedirsinizsə, həmin 2 dənə sumka New Yorka gedirsiniz. İstanbulda məsəl üçün mən 14 saat gözləmə vaxtım var idi. 14 saatda həmin sumkalarım çıxmır heç yerə. Yəni özləri o təyyarədən yeni bir təyyarəyə yerləşdirəcəklər və həmin sumkalar da gedir New Yorka.
Mən Bakıdan, Amerikadan Bakıya gələndə Moskva ilə gəlmişdim. Sumkamın biri bir həftədən sonra gəldi. O da aeroportda problem var idi. Biri gəldi, biri sonra gəldi. Bir aeroportda problem var idi. Ona görə el olmuşdu. Amma yəni həmişə olan hallar deyil, force majeure hallardır. Ondan sonra siz gəlirsiniz, məsələn, həmin 14 saatı necə keçirə bilərsiniz? Əgər ölkədə sizə viza tələb olunmayan ölkədirsə, məsələn, Türkiyə kimi, Gürcüstan kimi çıxıb şəhərə gəzə bilərsiniz. İstanbulda düşündüm gəzməyi, amma çox uzaqdır. Şəhərdən bura 1 saatlıq yoldur, elə yolda izdə qalacam, elə də gəzməli. Elə bir gəzəsi şeyim də yoxdur, biraz yorğunam. Amma gəzə bilərsiniz, istəyirsinizsə gedə bilərsiniz, şəhəri gəzərsiniz, İstanbulu, körpüləri, nə bilim, Sultan Əhmədi, Taksimi, yəni haranı istəyirsiniz, gəzə bilərsiniz və ya Qətərdə viza tələb olunur, Dubayda viza tələb olunur. Bunlarda əgər viza tələb olunmayan, Moskva kimi digər şəhərlərdə viza tələb olunmayan yer olsa da çıxıb gəzə bilərsiniz və ya içəridə səmərəli keçirə bilərsiniz, ya yata bilərsiniz, burada divanlar var, yatmaq üçün yerlər var və ya alış-veriş mərkəzləri var, gəzə bilərsiniz. Əgər 3-4 saat vaxtınız varsa, ancaq elə alış-veriş yerlərində, mağazalarına girib gəzə bilərsiniz. Amma yenə deyirəm, şəhərə də çıxa bilərsiniz. Viza tələb olunan yerlər də var. Elektron viza da verirlər, yəni həmin yerdə elə şəhərlər var. Həmin yerdə yəni vizanı verirlər, elə yaxınlaşırsınız çıxışa, özləri viza verirlər, pulunu alırlar. Amma Azərbaycan vətəndaşlarına Türkiyədə pulsuz olduğuna görə, yəni vizasız olduğuna görə problem yoxdur. O ki qaldı, yenə deyirəm, qiymətlər çox burada, yəni hansı ki Gucci-nin mağazası var. Burada Gucci Amerikada burdan ucuzdur, yəni belə deyim də. Məsəl üçün deyirəm, yəni və ya Louis Vuitton və ya digərləri fərqi yoxdur, yəni hamısı Dütfiri-də bahadır. Belə, indi həmin o Çin sumkam məndə olur həmişə, yadınızda qalsın. Çin sumkası və əlavə kompüter sumkanız varsa sizin yanınızda olur. Düzdür, bunu indi təyyarəyə minəndə yoxlamayacaqlar. Amma birinci dəfə minəndə təyyarəyə sizdən çəkisini soruşurlar. Çəkisi də 8 kg olmalıdır. Azal 10 kg idi, amma digəri 8 kg, digər hava yolları ola bilir ki 8 kg. Təyyarədə mənə çatmayan şeylərdən biri də bunun olmasıdır. Burada ümumiyyətlə təyyarədə siqara çəkmək olmaz, amma burada belə bir siqara işarəsi var. Burada belə yazılıb, burada kül qabı var, elə bir kültür kimi mənə heç cür çatmaq da yəni nə məsələdir. Bir də Türkiyə hava yollarının təyyarələri, ümumiyyətlə bu əl üzüyən yer, hamamını deyib, çox qəşəyə ətir gəlir. Haldan gəlir, bilmədim çox ki, mən burdan gəlir yönəlisi, amma çox qəşəyə ətir. Görürsünüz, burada yazılır, qoltuğunuza geri dönün, yəni return to seat. Bir də lütfen qapıyı bağlayın. Burada belə bir işin yanar. Dostlar, təyyarədən düşdüm. Daha doğrusu, bu videonun davamını çəkirəm. Təyyarədən düşdüm və təyyarədə olanlar və təyyarəyə minib barədə bir balaca danışmaq istəyirəm. Təyyarəyə minmək prosesi haradasa 20-25 dəqiqə çəkdi. Sumkaları yoxlayırlar, açırlar. Əgər Çin sumkalarımız varsa, kompüterləri açırlar, yoxlayırlar, əl izlərini yoxlayırlar. Bu, ümumiyyətlə, bütün gömrük sistemlərində belədir. Və çox mehriban idilər. Həqiqətən, mən ölkədən çıxanda belə mehriban kollektiv görməmişdim. Yəni, belə deyək, işçilər Türkiyədə. Çox gözəl münasibət ilə qarşılayırlar. Sumkaları yoxlayırlar və təyyarəyə minirsiniz. Təyyarəyə minəndə 10 MB internet verirlər. 10 MB internet çox şeydir, belə azdır da, belə deyək. Ümumiyyətlə, təyyarədə internet var, onu demək istəyirəm. Türkiyə hava yollarından Amerikaya gələndə təyyarədə internet var və təyyarədə internet 10 MB tez qurtardığına görə mən limitsiz internet götürdüm. Limitsiz deyildi, səhv eləmirəmsə. Bilmərəm, necəsə, yəni bir günlük internet var idi, hə, 24 saatlıq internet götürdüm, 11 dollar falan qiymət yazılmışdı, amma interneti alanda yazıldı ki 16 dollar, 16 dollara, yəni bir günlük internet və təyyarədə internet super bir şeydir, yəni və çox gözəl interneti var idi, həqiqətən heç bir problem yaşamadım, normal internet keyfi. Və təyyarənin yeməkləri 3 dəfə yemək verirlər Türkiyədən, yəni
İstanbul'dan New York'a gelende. O da çok lezzetli yemekleriydi ve Türk yemekleriydi. Hatta belə deyək, içli karnı yarıqdan tutmuş da yani bütün Türk yemeklerinden demek olar ki menülerinde var idi. Maraqlı yemekleri var idi. Təyyarədə bir dənə problemim oydu ki, mənə düşən naviçnik yeri işləmirdi. Ona görə musiqiyə qulaq asa bilmədim və ya kinoya baxa bilmədim. Zaten yatdım. Tez-tez içkilər, yəni sərin içkilər təklif edirlər, kofe təklif edirlər. Bu da yaxşı bir şeydi. Təyyarə çox rahat gəldi. Yəni ümumiyyətlə Türk Hava Yolları problemi yoxdur. Və New York'a düşəndə də yenə də elə bir problemlə qarşılaşmadım. Bir dənə problemim sumkam, Bakıdan bir dənə sumka almışdım. Həmin sumka elə bura gələndə elə bir bagaj sumkası da, kabin sumkası yox, o cırılmışdı. O da yəqin ki keyfiyyətsiz çıxıb, nəsə bilmirəm. Yəni bir dəfəlik bir şey idi, o da cırılmışdı. Başqa elə bir problemim olmadı. Və çox yaxşı gəldim. Belə. Yəni əlavə nəsə sualınız olsa videonun altına yaza bilərsiniz. Mən də cavablamağa çalışacağım. Videonu bəyəndinizsə bəyənməyi və paylaşmağı unutmayın. Çox sağ olun. Əgər səyahət edirsinizsə, yəni çalışın təyyarədə internet olsun. Bu ilk dəfə idi mənim mindiyim təyyarədə internet vardı. Yəni beynəlxalq hava Amerika daxilində internet həmişə var. Amma yəni ilk dəfə idi belə bir şey idi. Çox super bir şeydir. Çalışın, araşdırın və bileti alanda da ucuz yerlərdən almağa çalışın. Çox sağ olun, özünüzə yaxşı baxın. Xoş səyahətlər.